Reyhanısı, Reyhana Reyhane. Ben biraz öptersin sonra öptü. Bravo. Karda, karda ifa eleyip okumak biraz çetin mesele de öz-özünü müşahit eləməyə elədi. Temur, mən bunu daha güzel bilirim. Eyni zamanda müşahid ve eyni zamanda okumak çok çetindir. Hem notları düzgün ardıcılı okumak, hem notları ardıcılı okumak, hem ritmi hissedilmek, okumak çok çetindir. Ben deyirdim, dəvət eləyək onlardı. Ben bu, ümumiyyətlə bunların aileleri başdan ayağa bülbüllər deyirdi, elə bülbüllər deyirdi. Albatta, istehsal eləyirlər de. Bunların nəyində sən nəsə var? Bəhər deyirəm. Cavan oğlan, doğrudan deyirəm. Gedirik toya astamacılar. Görək toyda başımız bir neçə dəqiqədən sonra qəşəng şamaxı toyunda olacaq. Və şamaxı toyunda qəşəng çəkib sizə göstərəcək. Gözünüz bizdə olsun. Tanıdım səni. Şamaxıdan başladı. Başlanğıcımızda yaxşı şeylərimiz də çox oldu. Xoşa gələn şeylərimiz də çox oldu. Və düşünürəm ki, hər şeyə qurban vermək lazımdır. Bir dənə xoş təsiratın, belə deyək ki, tükünə. Eşk olsun Şamaxı cəmaatına və eşk olsun Şamaxı rəhbərliyinə təşəkkürümüzü bildiririk ki, bizim üçün belə gözəl şərait yaratdılar. Gəldi, istedadlarımızı da seçdi, yine de toylarını da çəkib yola düşəcəyik. Təşəkkür edirik. Elə tanıdım sizi. Çok sağ olun. Dedim ki, can deyəsən, ay gülüm, can deyəsən. Can dedim ki, can deyəsən, ay gülüm, can deyəsən. Ay sağ ol, ekranına çakıyorum. Sağ ol. Can, çok sağ olun, çok sağ olun. Çok sağ olun. Çok sağ olun, teşekkür ederim. Ay biz hardan durak danışaq, hardan gəlim mən. Akşamınız xeyir olsun. Hoş gördük hamınızı, necəsiz, yaxşısız? Bay gör, növbət də var insansan, gör. Bakıdan bura birbaşa gəlmişik və təsadüfən gəldik. Sizin toyun üstünə çıxdıq, Allah xoşbəxt eləsin sizləri. Və burada olan hər kəsi salamlayıram. Xoşbəxt ol. Bacımız xoşbəxt olasınız. Adı nədir sənin? Novruz. Novruz. Xanımın adı? Xoşqədəmlə Novruzun toy günüdür. Və biz Tanıdım Səni layihəsi ilə birinci olaraq bizim gözəl, qədim, dəyərli, çox hörmət elədiyimiz, çox sevdiyimiz Azərbaycana çox böyük insanları bəxş eləyən Şamaxı elinə gəldi. Eşq olsun Şamaxı cəmaatına və Şamaxı elinə. Və burada... Şəkil çəkdirək də. Ha? Çəkin də şəkilinizi. Nədir? Bəylə gəlinlə şəkil çəkdirək də. Allah zərbiyə bilir. Mən də salamlayıram hamınızı. Allah xoşbəxt eləsin. Qoşa qarısınlar, oğlu qızda olsunlar. Şəkilimizi çəkin bizim bəylə gəlinlə. Çək. Və Mirkamil də buradadır. Mirkamili də alqışlayırıq ürəkdən. Bəli, bir də. Bəli. Bizim də şəkilini çəksinlər. Hə, çəkəcəyik. Və biz çox şadıq ki, Tanıdım Səni layihəsi birinci elə Şamaxıdan başladı. Aranızdan o qədər istedadlı insanları, o qədər maraqlı insanları tapmışıq ki, inşallah Bakıya çağıracaq. Yəqin ki, Şamaxılılar öz adamlarını güclü dəstəkləyəcəklər. Elədir yoxsa yox? Allah xoşbəxt eləsin səni. Bilmirəm, sevdiyin, seçdiyin adamdır yəqin ki. Bəli. Çoxdandan bəyənmisən. 3 ildir. 3 ildir. Sən özün nə işlə məşğulsun? İşləri, daha da işlə işləri. İşləyirsən. Nə? Burada işləm, yəni maskada işləm. O ailə, ailə qurursan da bu günlərimdə. Sənin üçün nədir onun dəyəri, böyüklüyü, nəyə görə? Məsələn, mənim hələ 30 var, valla mən elə biləm ki, balaca uşağam hələ. Evlənmək adı gəlində deyirəm, mən hələ uşağam, mənim ora çatmağa çox var. Sən, xeyr ola belə tez bazar. Tez bazar, yəni qismət beləymiş. Qismət beləymiş. Allah xoşbəxt eləsin. Yarayanlardan olsun. Allah Teala o qədər başından ruzu töksün ki, yığıb yığışdıra bilməyəsən. Pul versin çoxlu, əsas canlarını sağ eləsin.
Əsas odur ki, insanın canı sağ olsun. Canı sağ olandan sonra onun pulu da, varı da, dövləti də, malı da, mülkü də, hər şey elə odur. Əsas can sağlığıdır, amma o pul da vacibdir. Pul da Allah Teala bol-bol getirsin, səhər tezlərindən ayrılırsan ki... Hə? Allah Teala pulu yəmişə yetirəcəkdir. Və salam. Can sağlığı lazımdır bir izləmədə. Can sağlığı. Bu şəkil çəkirdik. Belə bir şəkilimiz çəkirdik. Şəkil çəkdirdik, hə, yaxşı. Mənim anam var burada, qoy gəlsin də. Can, gəl yanıma. Qurban olaram sənə. Can. Hay can. O məni öptü. Vallahi o məni öptü, şərrəmiyin. Əla, çəkdirdik şəkillərimizi də. Və əgər icazə versəydiniz, biz elə bu toydan keçirik. Elzanın hansı mahnılarını xoşlayırsınız? Ürək hansı mahnı istəyir? Hansı mahnı istərsə? Hansı? Ahırıncı mahnı. Ana, Elzanı tanıyırsan da, Elza Seyitcan. Ha, tanıyıram. Ha, o da buradadır da. Ha, bilirəm. Gəlmişik. Hansı mahnısı istəyirsiniz? Şəkil çəkmək istəyirəm. Şəkil çəkmək istəyirəm. Mahnıların hamısı yaxşıdır. Şəkili ne edir səni sanalım? Var bə. Qulaq əsi ana. Mən buradayım, ne Elzanı yenirsən? Mən buradayım, Elzanı yenirsən? Gəlmişim, elə bilirəm. Sənin eşiyin sağa qurban. Can, Allah eləməsin. Mən də sağa. Evində eşiyində nə var ki? Sağ ol, sağ ol. Çox şey var evdə. Harada? Evdə. Burada. Yox, sənin öz evində nə var ki, qurban eləyirsən, nə var? Hər şey, hər şey. Canım. Nə qəşək giyinmişsən, bu rəng bu saat moddadır. Valla mən heç eləmirəm. Bax, sənin qaylanadır, qadan alın. Məni şərə salma girəm, mənim işim yoxdur ona. Mənim gözüm üstə, mənim gözüm üstə. Verişlərə baxırsınız, bax tanıdım səni istedat. İyirəm, sizə dəhşət palet eləyirəm. Çox sağ olun. Yaşda var, hər gün seyredirəm bu şeydə, çarfələ kimi. Orada çok, burada çok savaş, orada biraz siz çok zaman böyle koca gösterirler. Orada. İnanmaz, mersiz siz, anlatın. Gedeyin oynayalım da, gedeyin oynayalım. Koy beləcə olsun tək mən yanım, sən inanma. Bir saçları ipəksən ki, qəlbi nazik köpəksən ki, sən ki sevən ürəksən ki, öz eşkini, öz eşkini gəlsən. Kimlər var? Ha? Bəyin atası. Allah xoşbəxt eləsin. Bərba, siz bəyin atası, anasısınız da. Gəlinə hədiyyə vermisiniz. Gəlinə bütün ömrümüzü. Nəyi, nəyi? Ömrümüzü. O bu nisiyə söhbətdə ömrümüzü. Mənim papam da ad günüm olanda belə elə televizoru sənə almışam. Nə edirəm də o? Gəlinə belə gözəl oğlan hədiyyə eləyiblər, iki doğul. Bəyə də bu cürə gözəl qız hədiyyə eləyiblər onda belə də. Hə? Gəlinin atası bu. Gəlinin atasını da xoş gördük. Gəlin bura düzdür. Qız atası biraz utancaq olar amma gəl bura. Nə vermisiniz? Bu cür oğul vermişik. Allah xoşbaxt eləsin. O cür qız veriblər sizə. İndi qırğının başlanğıcı qoyacaq burada. Yox, qətiyyən. Qaqa kimi oğul veriblər qıza. Qızı oğlanı, oğlanı qıza. Oğlanı qıza. Ən böyük arzularınız nədir? Deyin. Ən böyük arzum odur ki, ləylənin də nə arzular var, yerinə yesin.
Xoşbəxt olsunlar. Oğul qızı yəsi olsunlar. Amin inşallah. Qız atası nədir? Sağ ol. Allah xoşbəxt eləsin. Amin inşallah. Mən bilirəm ki, lap yaxşı. Allah xoşbəxt eləsin. Mən bilirəm ki, qızın evdən köçməyi nə deməkdir? Vallahi elə bilirsən ki, ev bomboş boşalır. Bir anlıq oturursan elə bir sükut çökür ki evə. Amma ki, əsas odur ki, xoşbəxt olsun. Və həzərat, icazə versəydiniz biz yolumuza davam eləyərdik. Sizə xoşbəxtlik arzulayırıq. Arzularım var. Buyurun. Zahar müəllim, sizə Elzə xanıma xüsusi arzım var. Biz bu günləri Şamaxı rayonunda toy eləyirik, ancaq özümüz məlhəmliyik, yəni ki, Şamaxı rayonunun məlhəm kəndiliyik. Adət ənənə üzrə Şamaxı rayonunda toy eləyirik. Gün o gün olsun elə ki, arzu eləyirəm ki, siz məlhəmdə, məlhəm kəndində olasınız. Toplamada, toplamada, bütün məlhəm rahatı və bütün qonaqlarımız məlhəm cəmatı adından sizə minnətdarlığımızı bildirəm, darmayın, çox olun. Mən şəhvət sizin verilişlərin aludəsiyəm. Sizə xüsusi hörmətim var. Allah köməkiniz olsun. Elza xanım, salamat olun. Sağ olun. İnsanı yaxşı tanıyır da. Çində də səni tanımışdım. Bu yolda da tanıdım səni. Amma bir məqam oldu ki, Teymur Əmraf bizi yarı yolda qoydu qaçdı. O biraz işi var idi. Toyu tələsirdi. Amma mən də gəlib toylara çatacağam. Yenə də tanıdım səni ki, insanların arxasınca danışmırsan. Sənin Elzanın bax bu tanıdım səni layihəsinin yekununda bir şey demək istəyirəm. Elza insanların arxasınca danışmır. Elza qibət eləməyi sevmir. Sadəcə olaraq əsəbləşirsə sözünü demək lazımsa o insanın üzünə deyir. Və arxada yeganə bəlkə müğənnilərdəndir ki, sayılacaq müğənni bəstəkarlardandır ki, o insanların arxasınca danışmağı sevmir və hər şeydə pozitiv axtarır. Və bu mənada tanıdım səni. Evet, təşəkkür. Təşəkkür edirəm, minnətdaram. Sağ olun sizə. Qaçırıq, qaçırıq, üzr istəyirəm, qaçırıq. Çox xahiş edirəm, qaçırıq. Allah, vaxtımız yoxdur, inanın, vaxtımız yoxdur. Əziz tamaşaçılarımız, Tanıdım Səni layihəsi Şamaxıda da öz istedadlarını tapdı. Bizi qarşıda İsmayıllı gözləyir. Görürsünüz, Azad Azərbaycan Teleradio Yayım Şirkətinin ən möhtəşəm layihəsi olan Tanıdım Səni Azərbaycanın ən pop, demək olar ki, böyük istedadlarını axtarırıq. Rayon rayon, kənd kənd, oba oba gəzib istedadlarımızı axtaracaq. Siz də gəlin ki, tanıdaq sizi. Yaxşı mı? Sağ olun. Bazar günü ən baxımlı kanalda gülüşü bol. Qonaqlı qaralı. Ağ stul məni ağ günlərə çıxardacaq da. İnşallah. Atmacalı. Mənim atımın öz cığırı var. Aha. Heç kəs o cığıra girə bilmir. Musiqili. Əyləncəli. Balaca vaxtı. Bir sözlə çal çağırlı burada və indi ekranlarınıza gəlir. Sizə xoş əhval bəxş eləmək ümidi ilə burada və indi...